Yaltağı ayakta çarığın tozu, haqqı insanlığın başı görmüşəm. 18 içində 100 olanları, bəzən uşaqlaşan yaşı görmüşəm. Kim xeyr görübdü namərd tacından? İnsan haram yeməz ölsə acından, evlat qayğısından, çörək ucundan alçağa qul olan kişi görmüşəm. Sağ ikən ölü say, say nadanları, səbri yalan ilə qaynadanları, şəri təsbeh kimi oynadanları, erkək libasında dişi görmüşəm. Dünya varmış çeşmələrin gözündə, ölçüsü var baxışın da, gözün də, xəsislərin ocağında, közündə, yayın oğlan çağı, qışı görmüşəm. Ey sən öyrən gözündəki yaşlara, çətindir söz demək qəlbi daşlara, gec olsa da baş aparan başlara fələyin saldığı daşı görmüşəm. Övlad qayğısından, çörək uzundan alçağa qul olan kişi görmüşəm.